Bir öz dərdin o dəm Heydər kərrara dedi Biri əlgəndə yatan Qolsuz ələmdarə dedi Əmə başıva dolanda mən Heç inanmaydım bu istidə belənçi məclis ola Hətmən ağanın özünün inayəti vardı məclisə Necə cümlə duğayım zəhmətim cəmam aldım vezimi Biri öz dərdin o dəmi heydəri kərrərə dedi Biri əlgəmdə yatan qolsuz ələmdarə dedi Biri səsləy əmu Biri səsləy əmu Qaldıq nə yaman günlərə gəl Səsizə qurban olum, əvvəl fəzə aşıqlar Biri səsləy əmu qaldıq nə yaman günlərə gəl O mübarək nəzəri sal bu sunan leşərə gəl Səni ümid bilənlər əl atıb məzərə gəl Bura bax, bura bax, sən Allah, şeir bənə deyərsən, bura bax Səni ümid bilənlər əl atıb məzərə gəl Su sözü yox danışa Əbu bilə başı və dələmə Su sözün yox danışan rəsmə həya gözləmə gəl Bizə xatir demiyəm rəhm elə bu əmmə Gəl ya Allah ya Allah Hamıya Bəlfəzi çağırdı İmam-ı Zəman ağa Hamıya Bəlfəzli çağırdı Hanım Zeynəb bir dəfə dedi balalarım Nəfəsiz oturdu, çağırın əmuzi Hanım Rüqəyyə bir dəfə özünü dolandırdı Kərbəlaya Əmucan Bılar ki görmədilər bizdə İsmət o fəzli Əmməcan bılar ki görmədilər bizdə İsmət o fəzli Qolun ki bağlı deyəmmə çağır əbəl fəzli Şamə gəlsəydin əgər Kamə çatardı xamımız Qolubun sayəsinə daldalanardı xamımız Mahi yəsrib nəzər et dövrədə ulduzlara gəl Yavər ol düşmən evində bu adamsızlara gəl Qəməri haşimi ey mənbəy imanı şərəf Qocalan əmmə bax Qocalan əmmə bax Sal yolu və Şamə tərəf Rişdəyə ömrünü az qaldı cəfatiri belə Gəlməsən qorxuya maxir Bibi məllər dölə Elə bu cür qulaqsız mənə Bir beytin doğuyam zəhmətim tamam Bağışlayın bundan artıq sizi zəhmətdə saxlamaram Məclisi Yəzidə varid oldular Xanım danışdı Yəzid nə cəsarət elədi O yaralı dodaqlara rücum yox Bir nəfər durdu yayağa Qeyrətli cavanlar bağışlayın mən Dedi Yəzid yadında olsa mənə qol veribsən Bu əsrlərdən birin sənə kəniz verəcəyəm Yadında olsa mənə deyibsən Bu əsrlərdən birin sənə kəniz verəcəyəm Hazır budur yazım Şöyr Yəzid mənə qol vermiş Mən ucada oxucam canıma sınməz Yox mərdimlə gecəm Biləsə üzr istəyəm Əlimə qoldur Əl işi başı Şimdi bu gecə bura uzaq yollardan qonağımız gəlirdi Hüseyniyyəllər də hamısı aşıqanı Şiftiqanı Həzrəti Zeynəb Və Həzrəti Əbəl Fəzlilər Dedi Yəzid yadında vardı mənə qol vermişdi Sənə bir kəniz verəcəyəm Allah
Bir ləhzə dizi üstə əyləşəcəksən İmam Hüseynə xatir. Bir ləhzə dizi üstə əyləşəcəksən İmam Hüseynə xatir. Bunu mən deyəm qutaram dua eləyəm ha. Niyə gəl oğlum? Yazid. Yazid yadında olsa mənə deyibsən sənə bir kəniz verəcəyəm. Deməyəcəyəm tamad olmayıbsız ha. Yazid o qabaqçı kəniz ki vermişdün əski xanavadədən idi. Yaxçı xidmət eləmədi amma elə bil bunlar böyük xanavadədilər. Allah Allah. Ha? Deyin cavanlar, bağışlayacaqsınız məni. İşarə elədi o təzə gəlinə. O duağı gələ gələn gəlinə. Ay Qasım otağında həna əllərinə vuran cavanlar. Ay Qasım otağına nuqla paran cavanlar. Xanım Zeynəb de gördüm balamın əlləri yasək. Ha? Ha? Deyib gördüm balamın əlləri yasək gəldi özüm verdi mənim qoltuğuma tərəfəm və məni apar eylə. Eyvah! Yaralı qanıma!